Bu gün bir çoxlarınızın istəyi ilə bu əfsanəvi kitabdan təranə tortunu sınaqdan keçirirəm. Xəmiri üçün əvvəlcə şəkər tozunu üyüdülmüş qoz ilə qarışdırıb, üzərinə yumşaq yağı və xamanın da üzərinə bir çimdik soda əlavə edib qarışdırıb bura əlavə edirəm. Sonda da ununu əlavə edib ələ yapışmayan bir xəmir yoğururam. Kitabda qeyd olunmasa da, amma mütləq xəmiri ən azı yarım saat soyuducuda saxlamaq lazımdır. Daha sonra 3 bərabər hissəyə kəsib nazik təbəqə ilə yayıb 180 dərəcəli isidilmiş sobada bişirirəm. Xəmiri isti-isti kəsirəm, qəlbin diametri 20 sm. Kremi üçün şəkər tozunu üyüdülmüş qozla qarışdırıb, daha sonra üzərinə yumşaq kərə yağını, yağlı xamanı və yumurta ağını əlavə edib mikserlə çırpıram. Bilmirəm niyə bu tort cəmi 3 nazik qatdan ibarətdir. Ola bilsin ki, sizə də bu maraqlıdır. Amma yəqin ki, qədimi dövrlərdə belə tortlar normal hesab olunurdu. Bəlkə də bu bildiyimiz klassik tort yox, daha çox tort pirog üslubunda bir şirniyyatdır. Çünki quruluşu və dadı daha çox şərq şirniyyatlarını və biraz da paxlavanı xatırladır. Sonda da onu deyə bilərəm ki, bu resept sınağımdan çox uğurla keçdi və sizə də hazırlamağı tövsiyə edirəm. Nuş olsun hələlik.